Salyanda baş verən bıçaqlanma hadisəsi ilə bağlı bəzi detallar üzə çıxıb. Lind Azın əldə etdiyi məlumata görə mübahisə zamanı bıçaq xəsarətləri alan 22 yaşlı Kerem Quliyev vətən müharibəsi qazisidir. O, Füzuli və Xocavəndin işğaldan azad olunmasına görə medalları ilə təltif edilib. Kerem Quliyev ürək nahiyəsindən bir ədəd bıçaq xəsarəti alıb. Araşdırma aparılır.